Ermənistan Azərbaycanla problemi danışıqlar yolu ilə nizamlamağa cəhd etmir. Bunu Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Haqq-da Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycan tərəfindən qaldırılan ilkin etirazlar üzrə keçirilən ictimai dinləmələr zamanı deyib. Bildirib ki, Ermənistan Azərbaycan ərazilərini 1991-94-cü illər arasında qanunsuz şəkildə işğal edib və bu BMT-nin 4 qətnaməsində əks olunub. Nazir müavini onu da əlavə edib ki, Ermənistan 2-ci Qarabağ müharibəsindən sonra üzərinə götürdüyü öhdəlikləri icra etməyib. Connected with Armenia's illegal occupation. Ermənistan əvvəllər işğal olunmuş ərazilərimizdə Azərbaycan əhalisi və mədəniyyətini etnik təmizləməyə məruz qoyub. Azərbaycan əraziləri 1991-1994-cü illər arasında qeyri-qanuni işgala məruz qalıb və 30 il işğal altında saxlanılıb. Bu açıq-aça irqçi Va millətçi ideologiya bütün etnik ermənilərin vahid monoetnik Ermənistan dövlətində birləşməsini müdafiə edir.